kitabxanada işləmişəm, milli kitabxanada. 30 il mərkəzi kitabxanada çalışmış Hüseynova Gülxar müxtəlif ağır xəstəliklərdən əziyyət çəkir. Bu xəstəliklərə görə uzun müddət işlədiyi kitabxanadan pensiya yaşına çatmadan ayrılmalı olub. Hazırda heç bir gəliri olmayan Gülxar xanım, hökumətin onun kimi vətəndaşları nəzərə alaraq pensiya yaşının azaldılmasını istəyir. Hüseynova Gülxar, əsgər qızı, 63-cü il fevral ayında anadan olmuşam. Kitabxanada işləmişəm, milli kitabxanada, 30 il kitabxanada işləmişəm. Xəstəliyimə əlaqədar olaraq məcbur olmuşam, işə gedə bilmədiyimə görə işdən çıxmışam. Xəstəliklərim müxtəlifdir, özü ki, çox demək olar ki, davlenidir, təzyiqi yüksək olmağına görə başıma qan da sızıb, iş vaxtı, ayaqlarımın artroz olmağına görə məcbur olmuşam ki, gedə bilmədiyimə görə, ağrılar olduğuna görə işdən məcbur olub çıxmışam. Balnisaya da gedib yatmışam. Balnisada da ancaq ağrı kesicilər vurublar, heç şey olmayıb, təsiri olmayıb. Sonra çasnə həkimlərə gedmişəm, qospitallara getmişəm. Elə qiymətlər danışıblar ki, girişləri elə bahalıdır ki, mənim gücüm çatmır ki, onlara pul verim. 3500, 6000, 7000 pul istəyirlər. Mən imkanım yoxdur ki, onlara verim, müalicə elətdirim. Demək olar ki, kitabxanada mən 30 il işləmişəm. 30 il işləyəndə 1 milyondan çox kitablara inventar yazmışam. İnventar yazan vaxtında da başımın qan sızmağını çörtücü verilib, şəkili verilib. Ancaq hələ pensiya da almırıq ki, heç olmasa qazımızı, ışığımızı, pulunu ödəyək, az da olsa. İmkanım yoxdur ki, o qiymətlərə gedib müalicə alım. Xahiş edirəm ki, hökumətimizdən bizim yaşda olan yaşa çatanları pensiya yaşını azaltsınlar. Heç olmasa canlarının ağrısına görə məcbur olurlar, işdən çıxırlar, pensiya alsalar, heç olmasa pensiya pulu ilə dolanarlar, dərmanlarını alarlar. Bizim yaşda olanlar xarici ölkələrdə gedib gezirlər, filan edirlər, istirahət edirlər. Bizim istirahətimiz heç cürə mümkündür də, imkan olmayandan sonra, maddiyyat olmayandan sonra heç, necə deyərlər, dərdimizə çarə edə bilmirik, dərdimizə dərman ala bilmirik. Uşaqlarımı yer bir yer eləmişəm, bu nevələrimi də yer bir yer eləyim, əlləri iş tutsun, işləsinlər. Bilim ki, hə, özləri üçün çörək pulu qazanırlar, xatircam olum. Ondan sonra Allah Taala necə bilirsə, elə də eləsin. Çox sağ olsun hökumətimiz ki, necə deyərlər, Qarabağı azad elədi qəhrəmanlarımızın, əsgərlərimizin sayəsində. Allah rəhmət eləsin şəhidləri, qaziləri, Allah can sağlığı versin. Onlar televizorda danışanda istər-istəməz insan özüm gedib mübarizə ermənilərlə vuruşmaq istəyirsən ki, azad eləyirsən torpaqları. Allahın köməkliyi ilə, Allah onlara rəhmət eləsin. Allahın köməkliyi ilə o gün olsun ki, köçkünlərimiz, qaçqınlarımız öz torpaqlarına qayıtsınlar, öz işləri ilə məşğul olsunlar. Mən də öz dövlətimizdən, prezidentimizdən xahiş elərdim ki, heç olmasa pensiya yaşlarını azaltsın. Tək mən özüm üçün istəmirəm. Demək olar ki, bütün mənim yaşımda olan cəmaat, xalq mənim vəziyyətimdədir. Heç olmasa biraz artırsalar pensiya pulunu, pensiya yaşını azaltsalar, insanlar az da olsa özlərinə xidmət eləyərlər, özlərinə baxarlar.